Bu gün Azərbaycan yeni, müasir standartlara uyğun ordu qurur. Yerli media orqanlarının müsahibəsində Prezident İlham Əliyev də vurğuladı ki, ölkəmizdə komando tipli qüvvələr tam formalaşıb və bu proses davam ettirilir. Hərbi qüvvələrimizin modern silah və döyüş texnikası ilə təchiz olunması qarşıya qoyulan bütün vəzifələr nöqteəsindən gəlməyə imkan verəcək. Bəs ordu quruculuğu prosesinin davamını şərtləndirən əsas səbəb nədir? Əlbəttə ki, Ermənistan və onun bəzi havaçılarının təcavüzkar bəyanatları, hələ də revanş hissi ilə yaşaması və sülh sazişini imzalamaqdan boyun qaçırması. Ona görə də dövlət başçısı indiyə qədər atılan və yaxın gələcəkdə atılacaq mühüm addımları bu ardıcıllıqla sıraladı. 1. Yeni komando qüvvələri yaradılacaq və onların sayı daha da artacaq. 2. Xüsusi təyinatlı qüvvələrin sayı ən azı 2 dəfə artırılıb və bundan sonra da artırılacaq. 3. Sərəd xidməti xüsusi təyinatlıların sayı artırılıb. Daxili qoşunlar, Dövlət Təhlükəsizlik Xidməti, Xarici Kəşfiyyat Xidmətinin xüsusi təyinatlıları, dəstələri, qrupları yaradılıb. 4. Dəniz piyadaları. Naxtivan Əlahəddin ordunun xüsusi təyinatlılarının sayı bir neçə dəfə artırılıb və s. Azərbaycan bütün bu yeniliklərin sonunda elə bir hərbi arsenala sahib olacaq ki, Onurla hesablaşmamaq sadəcə olaraq özünə qəsd sayılacaq. Ermənistana istənilən silah verilərsə, o onlara kömək eləyəcək. Və mən Ermənistan tərəfinə bir neçə dəfə bunu demişəm. Dedim ki, buna əbəs yerə vəsait xərcləməyin. Çünki birincisi bu sizə kömək etməyəcək. İkincisi ölkənizdə olan revanşist qüvələrdə hansısa bir illüziya yarada bilər. İllüziya qada bilər ki, siz revanş edə bilərsiz, edə bilməyəcəksiz. Biz əgər görsək ki, bizim üçün hər hansı bir ciddi təhlükə varsa, bu təhlükəni dərhal dəf edəcəyik. Baxmayaraq ki, bu təhlükə harda yaranıb. Bizim ərazimizdə, yaxud da ki, küçülərimizin kənarında bu bizim legitim hüququmuzdur. Müzaffer ordumuzun qarşıya qoyulan bütün tapşırıqları uğurla icra edəcəyinə hər hansı şübhə yeri yoxdur. Murumla belə ölkəmizdə yerli hərbi sənaye üzündə yeni dövr başlıyır. Bu sənaye ixrac yönümlüdür. Yəni Azərbaycan artıq silah ixrac edən dövlətə çevrilib. Hazırda 30-dan çox ölkəyə hərbi təyinatlı məhsulumuz ixrac olunur. Rusiyanın dünya silah bazarından çıxması nəticəsində çox ciddi boşluq yaranıb. Birləşmiş Ştatlar və Avropa ölkələri faktiki istehsal etdikləri hərbi təyinatlı məhsulları Ukraynaya yönəldir. Digər təlim müşahidəçilər də silah bazarını tərk ediblər. Beləliklə, silah bazarında indiki konfiqurasiya ölkəmizin öz sərbi potensialını təqdim etməsi üçün müminbət şərait formalaşdırır. Ona görə də Azərbaycanın həmin bazara girişi və mövcud boşluğu doldurması artıq şərtdir. Bu addım geosiyasi imkanlarımızı da heç şübhəsiz ki, genişləndirəcək. Hazırda rəsmi Bakı qardaş Türkiyə ilə hərbi əməkdaşlığını məz Yeni geosiyasi reallıqlara adekvat şəkildə inkişaf ettirir. Ötən ilin sonu və bu ilin əvvəllərində keçirilən Azərbaycan-Türkiyə hərbi təlimləri də istər bölgədə, istərsə də qlobal miqyasda hərbi mövqelərimizin bir qədər də möhkəmləndirilməsinə çox güclü təkan verəcək.